YouTube kanalımıza abone olun. Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin qəzaya düşməsi nəticəsində ölənlərin sayı açıqlanıb. Yeni Avaz.com xəbər verir ki, Vesixanın rəisi Muavini İlham Mehdiyev bildirib ki, qəza nəticəsində 14 nəfər həlak olub, 2 nəfər yaralanıb. Həlak olan hərbi qulluqçuların adları Polkovnik Cavadov Füzuli Əli İbramoğlu, Polkovnik Leytenant Nəzirov Emin Nəzirovlu, Mayor Həsənov Elmir Mirçəlilovlu, Mayor Əhmədov Elbrus Səmrəddinovlu, Mayor Maylov Emin Şahidovlu, Mayor Məmmədov Murad Yaşaroğlu, Mayor Əliyev Emir Elmanoğlu, Tibb xidməti kapitanı Əhmədxanov Ceyhun Xanlaroğlu, Kapitan Bayramlı Cavid Əhlimanoğlu, Kapitan Əliyev Xəyyam Əlixanoğlu, Kapitan Qaraysayev Teymur Ənvəroğlu, Leytenant Süleymanov Abdullah Telmanoğlu, Baş Leytenant Nağiyev Fərid Təyyaroğlu, İşçi Nəbiyev Elçin Fikrətoğlu. Hadisə zamanı Polkovnik Leytenant Cəfərov Emir Məmmədoğlu və Kapitan Ədilov Ramin Ramizoğlu yaralanmışlar. Dövlət Sərhəd Xidmətinin rəhbərliyi qəza nəticəsində həlak olanların ailələrinə və yaxınlarına dərin hüznlə başsağlığı verir və yaralıların tezliklə sağalmasına arzu edir.